Hər vaxtınız xeyir, əziz izləyicilər, kanalımıza abunə olub like etməyi unutmayın. Azərbaycan ərazi bütövlüyünün qarşılıqlı tanınması, sərhədlərin delimitasiyası, bir-birinə qarşı ərazi iddialarının olmaması ilə bağlı 5 əsas bənddən ibarə Azərbaycan-Ermənistan münasibətlərinin normallaşması təklifini təqdim edib. Bildirdi ki, bu təklifdə bizim üçün qəbul edilməz məqam yoxdur. Gündem Az xəbər verir ki, bunu Ermənistanın baş naziri Nikol Paşinyan deyib. Onun sözlərinə görə təlifə Qarabağ ermənilərinin hüquqları ilə bağlı bəndlər də daxil edilib. Ermənistan hər iki tərəfin təklifləri əsasında danışıqları hazırdır. Yaxın vaxtlarda Xarici İşlər Nazirlərinin görüşü planlaşdırılır deyə Paşinyan əlavə edib.